Keçən dəfə axı bu mövzunu yarımçıq qoymuşdum. Dedim ki, bu belə olmaz. Gəlim söhbətimizə davam edək. O balaca şirin şeylərin həyatında nələr vacibdir? Gəl danışaq. Birinci mövzumuz qidalanma. Yəni körpə üçün həyatın təməl daşı, başqa cür desək, onun ilk yanacağı. İlk 6 ay körpənin ən yaxşı dostu ana südüdür. Niyə? Çünki ana südü təkcə qida deyil, həm də körpə ilə aranızda unikal bir bağdır. İlk günlərdə süd miqdarı az olur. Bu normaldır. Çünki körpə və sənin bədənin bir-birini tanımağa çalışır. Narahat olma. Süd azdır deyə təlaşa düşmə. Körpə nə qədər çox əmərsə, bədən də o qədər süd istehsal edər. Qısaca bu iş tələb-təklif qanunu ilə işləyir. Ən önəmlisi isə kolostrumdur. Yəni ana südünün ilk damlaları. Bax bu damlalar var ha, körpənin ilk super gücüdür. Onun immun sistemini gücləndirir, xəstəliklərə qarşı qalxan yaradır. Amma bir məsləhət, əmizdirəndə rahat oturmalısan. Yoxsa bir neçə dəqiqə sonra belin ağrıyacaq və narahat olacaqsan. Oturmaq səni yorursa, belinin arxasına yastıq qoy. Önəmli olan sənin və körpənin rahatlığıdır. Adətən əmizdirmə prosesi 20-30 dəqiqə çəkir. Amma bu hər körpəyə görə dəyişə bilər. Bəzi körpələr 30 dəqiqədən də çox əmmək istəyir, bəziləri isə 5 dəqiqəyə doyur. Əgər körpə əmizdirərkən yuxuya gedibsə, bu normaldır. Amma daha çox süd içməyini istəyirsənsə, ya yanağına toxun, ya da ayaq altını qıdıqlayaraq oyat. Bəzən isə analar deyir ki, yedizdirdim, amma yenə ağzı axtarır. Bunun səbəbi körpənin ana bətnində formalaşan əmmə refleksidir. Hətta ultrases müayinələrində bəzən körpənin baş barmağını əmdiyini görmüş ola bilərsən. Əgər süd yoxdursa əmzik ver. Körpə əmziklə də özünü sakitləşdirəcək. Bəzi körpələr isə süd içməkdən imtina edir. Bu hallarda səbirli olmaq lazımdır. Pediatrın da məsləhətini al. Çünki körpə əsəbi ananı hiss edir. Bu əmmək istəyini daha da azalda bilər. Unutma ki, bu anlar gələcəkdə gülərək danışacağın xatirələrə çevriləcək. Daha bir məsələ isə ana südünün saxlanılmasıdır. Sağdıqdan sonra süd xüsusi saxlama qabında saxlanılmalıdır. Südün temperaturunu barmağınla yoxla. Əgər soyuyubsa, onu isti suyun içərisində qaynadılmadan 5-10 dəqiqə saxla. Qətiyyən qazın üstündə və mikrodalğalı sobada qızdırmağa çalışma. Çünki bu ana südünün tərkibindəki faydalı minerallar və vitaminləri öldürə bilər. Unutma ki, gecə-gündüz südləri fərqli olur. Buna görə də onları bir-birinə qatma ki, öz vaxtında verə biləsən. Həm də fərqli temperaturda olan südləri bir-birinə qatmaq olmaz. Yəni təzə sağdığın südü soyuducuda saxladığın südün üstünə əlavə etmə. Ana südünü otaq temperaturunda 4 saat, soyuducuda 4 gün, buzluqda isə 4 aya qədər saxlamaq mümkündür. Ana südü içən uşaqlar üçün xüsusi bir rəqəm olmasa da, körpələr 6 aya qədər gün ərzində 6-8 dəfə qidalanmalıdır. Bu rəqəm hər uşağa görə dəyişə bilər. Həkimlər deyir ki, 6 aya kimi uşaqlara əlavə su verməyə ehtiyac yoxdur. Bəzi hallarda isə həkim məsləhəti ilə su vermək olar, xüsusilə qəbzlik problemi varsa. Amma bütün hallarda özbaşına hərəkət etmə. Çünki 6 ayınadək ana südü və ya ana südü əvəzləyici körpənin bütün qida ehtiyaclarını qarşılayır. Amma 6 aydan sonra vəziyyət dəyişir. Yalnız süd vermək bəs etmir və körpənin əlavə qidalara ehtiyacı olur. Bəzən həkimlər hətta 4 aydan sonra əlavə qidaya keçməyi məsləhət görürlər. Amma unutma ki, bu mövzuda mütləq həkimlə məsləhətləşməlisən. Əlavə qida körpəyə tədricən verilməlidir. Əvvəlcə 1-2 çay qaşığı ilə başla. Bax gör körpə necə reaksiya verir. Körpə bədəni çox həssas olduğu üçün allergik reaksiyalara görə ehtiyatlı olmağa çalış. Çünki 6 aydan sonra körpənin qida rasionuna meyvə və tərəvəzlər əlavə oluna bilər. Məsələn, yerkökü, kartof, balqabaq, alma, armud, banan, avokado, brokoli, hətta mövsümünə uyğundursa qaysı və alça. Həm də ona düyü, qarabaşaq və ya yulaf sıyığı verə bilərsən. Daha dadlı olmağını istəyirsənsə meyvə də qat. Tərəvəz supu, süzmə, yumurta sarısı da bu aylarda qida rasionuna püre şəklində əlavə oluna bilər. İndi gəl uşağın 8 aydan sonraki gastronomik macəralarından danışaq. Bu aydan sonra körpənin qida rasionuna tədricən müxtəlif qidalar əlavə edə bilərsən. Amma bu demək deyil ki, uşaqla birlikdə otur dolma ye. İlk növbədə ıspanaq, gülkələmi, mango, şaftalı kimi qidaları bişirib ya da əzərək uşağa verə bilərsən.
Onun qidalarına maraqlı görünüş verməyə çalış. Əzilmiş kartofdan heykəl düzəltməyə ehtiyac yoxdur. Sadəcə şirin və rəngli görünməsi bəs edər. Təbii, şəkərsiz qatıq, kəsmik və az duzlu pendir də yeyə bilər. İçkilər mövzusunda isə evdə hazırlanmış alma, armud, nar şirəsi yaxşı seçimdir, amma az miqdarda. 1 yaşından sonra isə vəziyyət tamam dəyişir. İnək südü, bal, hətta biraz ədviyyat da daxil olmaqla daha geniş bir menyusu olur. Proteinlə bol olduğu üçün toyuq, hinduşka əti, balıq uşaqların super qəhrəman gücünü artırır, xüsusən də balıq. O həm proteinlə, həm də omega 3 ilə zəngindir. Paxlalılar isə uşaqlarda qaz yaratdığı üçün həkimlə məsləhətləşdikdən sonra vermək olar. Təzə meyvə tərəvəzlər uşaqların əsl dostudur. Onların tərkibindəki vitaminlər, xüsusilə C vitamini immuniteti gücləndirir, A vitamini isə gözləri qoruyur. Bol liflər isə həzm sisteminə yaxşı təsir edir. Proteinlə bol olan yumurta isə əsl super qidadır. Amin turşuları ilə zəngin olmaqla yanaşı, həm də asan həzm olunur. Yumurtanı müxtəlif formada hazırlayıb təqdim edə bilərsən. Qaynadılmış, omlet və ya sadə qarışdırılmış halda. Uşaqlar çox vaxt yumurtanın dadını bəyənir və sənin də uşağın yemək mövzusunda seçicidirsə, yumurta işini asanlaşdıracaq. Süd və süd məhsullarına gəldikdə isə təbii, şəkərsiz və qatqısız məhsullar seçmək ən doğrusudur. Süd məhsullarındakı kalsium və D vitamini uşağın sağlam sümük və diş inkişafı üçün əvəz olunmazdır. Həm də süd məhsulları uşaqların çoxu tərəfindən sevildiyinə görə valideynlər üçün rahat seçimdir. Fiziki aktivlik uşağın həyatında ən önəmli detaldır. İlk aylardan başlayaraq uşağa sərbəst hərəkət etmək üçün imkan yaratmaq lazımdır. Döşəkçədə uzanıb ayaqlarını və əllərini oynatmaq, oyuncaq tutmaq və ya əşyaları qaldırmaq körpənin fiziki bacarıqlarını inkişaf etdirir. 1 yaşından sonra isə hər şey daha maraqlı olur. Sürünmək, yerimək, qaçmaq və hətta rəqs etmək uşaqların həm fiziki, həm də psixoloji inkişafına kömək edir. Əgər hava yaxşıdırsa, ilk aylarda uşağı arabayla parka çıxar. Yeriməyə başlayandan sonra isə bu gəzintilər ona ətraf mühiti tanıtdığın, təbiəti kəşf etməyə kömək etdiyin üçün daha maraqlı olacaq. Bu həm də sənin fiziki aktivliyin üçün xeyirlidir. Anaları narahat edən daha bir mövzu da uşaqların yeriməyi və danışmağıdır. 9-18 ay arasında körpələr yeriməyi, 6-24 ay ərzində isə danışmağı öyrənirlər. Unutma ki, hər uşağın inkişafı özünə məxsusdur. Bu proseslərdə gecikmə olsa narahat olma. Amma 18 aya qədər yerimirsə, ya da tarazlığında ciddi problem varsa, 2 yaşına qədər mənalı sözlər istifadə etmir və ya danışıq qabiliyyəti çox zəifdirsə, mütləq pediatra müraciət et. O sizə düzgün müalicə metodu və ya loqoped məsləhət görə bilər. Uşağın inkişafını dəstəkləmək üçün hərəkət azadlığı vermək, onunla oyunlar oynamaq və çox danışmaq məsləhətdir. Düşünmə ki, kiçik şeylər heç nəyi dəyişmir. Əksinə, hər xırda addım çox böyük fərq yaradır. Biraz diqqət, sevgi, bax belə şeylər uşağın xoşbəxt böyüməsi üçün bəs edir. Hər şeydən öncə uşağın sevgiyə ehtiyacı var. Ondan öz sevgini əsirgəmə. Videomuza baxdığınız üçün təşəkkür edirik. Kanalımıza abunə olmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Sağlıqla qalın.